Salam dostlar, hoş gördük her birinizi. Herkesi salamlayıram. Şəmkirimizin gözəl cənnət məkanı olan Qala İstirahat Mərkəzindən. Bugün evdə bişir-düşür yox. Bugün bazar günüdür. Ailəmizlə birlikdə həm istirahətə, həm çəkiliş üçün bu məkanı seçdik. İndi inşallah ki, gözəl bir çəkilişimiz, bir vlogumuz olar. Sizə Azərbaycanımızın, Şəmkirimizin gözəl güşəsində olan qədim qalanı bu istirahət mərkəzində necə təsvir ediblər, necə yaradıb, qoruyub, saxlayırlar. O haqqında sizə məlumat olacaq, sizə göstərəcəyik və təqdim edəcəyik. İndi gedək, baxaq, gəzək və istirahət edək. Tabii de yeletekler var, gelin. Görsən, bak, burada da bütün qəlbimi qalaya aid olan hər şeyi təsvir edirlər. Çıraqları, qəlbimi, sənəklər, silahlar, hamısı bu qəlbimi olan bir şey. Qəlbimi sənəklər var, bax, orada qəlbimi taxta qaşıqlar var. Bax, bizim o vaxtın qəlbimi keçmiş zamanı mis məzməyi görsən, mis məzməyisidir. Qəlbimi kitabı, kitablarıdır. Siz yeni mi gelmiştiniz herhalde? Ha, bizim elimizde yeni de gelmiştim ben.
Yavaş yavaş düşünce gelin dedik size her yerine tanıştırmıştık. Siz tanıştırmasına göre bu kahveye ait ne var burada tesir olmuş. Görürsünüz. Kesmiş zamanla her bir eserine, her bir kurtarını burada koymuş. Geçekti. O faytondu. Gözün geçmiş zamanı faytonda burada tesir edildi. Burada insanlar geldi oturup yemek yiyinler, istirahat yiyinler. Mesela beyin dövüşten sonra istirahat aldı. Yani beyin istirahat edildiği ufaktır. Ona uyumlu zannolmuştur. Buyurun teslim edeyim. Pencerenizi de diyesem Azerbaycan kalitesi sakıfede çok güzel. Hamısı 20 maddelerde, hamısı el işlerdi. Ve burada hamısı hınal taşlarına fikir verin. Fırakçı verin. Hamısı hınal taşlarına. Güney taşlar gelirler ona. Çer gülme yolları mı? Elbette, çer elbette. Mesela beyin döyüşdən sonra ısrar dağılır. Deməli bu otaqda gördüyümüz pedagogizm tərəzimizdir. O vaxtının tərəzidir. Aynen.
Tərəzinin içi yarar. Təşəkkür edirəm. Hər bir detallı bir meyvan. Hamısı yığılmaçalardır, hamısı əlişlərdir. Burada gördüyünüz kimi böyük bir çınar ağacı təvəssü oldu ki, verin. Çınar ağacının üstündə bir dənə yuxarıda bizətimiz var. Orada isə adlanır bəyin elə bir ki, döyüşdən sonra istirahat. Yani adi günlərdə istirahat edildi otaqdır. Orada isə döyüşdən sonra zəncəvərlərlə istirahat otaqdır. Yuxarıdır. Burada gördüyünüz gibi stoldur. Stolun üstünde Azərbaycan Milli Mətbuatlarından süniver kimi istifadə olunmuşdur. İç Əlişəhərdən, Bakıdan, Qobustandan və s. Əlişəhərdən. Hətta bunun üstünde şıxla dayanır. Nə görürlər, Qız Qalasına, demək olar ki, tar, kamançamız hamısı. Qobustandan. Çox gözəl, çox gözəl. Və burada akvarium var. Akvarium. Bəli. Kualitəli ki, bəli. İnsanların əsəblər sılaşdaşıyır, istirahat edir. İki tərəfli, demək olar, akvariumda. O yanda da oturan görünür, bu yanda da. Biz görsən necə təsvir olunur, Əli. Baxırsınız, bütün qədimi bizim demək olar, qalalarımızın hamısı burada təsvir olunur. Çox gözəl. Gözəl də qorunur, saxlanılır. Çox sağ olsunlar rəhbərliyi, buranı hissələr ki, buranı gözəl qoruyub saxlayırlar. Və burada dağların kəndi bir kənd sakininin meşədə yaşayış tərzidir. Böyük çaylardır, marallardır, kəndsin evli, ağaçdır, dağın başında yəni yerişən kabinetdir. Bu isə kamindir. Yəni biz bunu soba kimi istifadə edirik, yəni ki, bəli sobadır və bu tazdır. Tazdır, amma kamin kimi fərq göstərir. Bu taxtınızdır? Bəli, bəli, bu taxtımızdır. Və burada gördüyünüz kimi yenə Azərbaycan Milli Mətbuatlarından süniyyə kimi istifadə olunubdur. Bu digər stolla bəli. Stollar da çox maraqlıdır, çox güzəldir, oturuşur. Ümumiyyətlə, bu otağa doymuyordur. İnşallah, qismət olsun, nəsib olsun, gözəl bir tədbirimizdə, gözəl bir ad günümüzdə, işimizdə biz də buyuraq inşallah. Kanalımız adından burada gözəl bir çəkiliş edək. Bugün də çəkiliş üçün sizin məkanı seçdik, istirahət üçün, hər bir şey üçün təşəkkür edirik rəhbərimizə. Bu otağa doymuyordur. Çox gözəl, Allah var eləsin. Baxmaqla göz doymaz. Bax, çox gözəl, maraqlıdır o. Yuxasındakı təbii ağaçlar. Çox gözəl, yuxarı, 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 Əli, gəlin buraları da baxalım, görək bu dənə qədər baxalım. Arsula.
gördüğünüz gibi bu bizim Japon stoklar diyorlar. Yani Japon stoklu ama komput yoklardır. Komput yoklardır. Çok güzel, düşüklü. Çok hoş boşan okşadır. Çok güzel durumlar. Bu canavarlar çok maraklanmış yerler. Burada gördüğünüz gibi bu da size bizim nerelerden kalmış? Nehran. Nehran. Karşıda olan da 1886'ımızın küpəsi. Bütün yüzlü küpəli 1886'ımızda tesadüf edilir. Qalaya ait inanlar hamısını belə qorunur. Əlimizdən yerlənmiş, tam qala məsələyə yerlənir. Və inanın ki, bura gələn xarici turistlər qalə edilir. Gəldim qalasın, bura çox təşkil edirlər. Dama baxın, görün necə gözəl. Elə bil ki, köhnə zamanda belə tikirlərmiş damları. Belə formada, otlu, göz yaşınlığı necə gözəldir. Amma o qapda orada oturub, insanına sürək üstü kabinətdən olur. İndi burada inşallah sizi bir dəfə yayda yenə gələrik. Yayda bu ağaçlar, köyüklər, hamısı yan yaşınlıq olur. Çox gözəl, maraqlı. Gelin Ali, burada bir şelale var, ona da bakalım. Hasarı necə çəkiblər? Aidi çay daşlarıdır. Çay daşını zavur kimi hörüblər, ancaq maraqlı. Qədimi zamanın təsvir edir də burada bu hərkət. Ona görə də adı qala istirahət məqsədi gedir ki, qədimi qalanı da bura gəlir. Qədimi qalanı əsr maraqlıdır. Çox sevdim buranı, həm istirahət üçün, həm keçmişi, zamanı bilməyənlər. Flamingolar gördüğünüz kimi Avstraliya kuşlardır, köçmen kuşlardır ve Azerbaycan'da demir ağacı istiyor çoban yolda köçü geldiler. Ve biz bunu burada müvekkat olarak konak saklamışız, tabii ki konağımızdır. Ve çok gözler, çok hesap kuşlardır. Demek bu kuşların en çok özelliği nedir? Bunlar tek kısa üstünde demir ağacı yarım sütka dururlar. Hatta yarım sütka yakın, bunlar tek kısa dururlar. Niye ki ayağınızı bayağı dururlar? Görünür ki, o bir qıçası suyun içində olanda, o bir qıçasını yığır ki, bədən o istiliyi atmosferi təmizləsindir. Və bu quşların ən güzəl özəlliyi odur ki, bunlar yəni tütləşdilər, tərini ayrı yaşamırlar. Bəli, hətta bizdə biri elə bir hadisə olur ki, biri uçdu, o birisi özünü burada hələk elədi. Bəli, deməli biz onu saxlaya bilmədik, zəbt edə bilmədik, o özünü tıfara tıfaraq özünü məhv elədi, bəli. Quşlarda belə özəlliyi var. Çarmağın üstündə kiçirərimiz. Əlbəttə, o kiçirlər bir kiçirərimiz. Boşqadan, boşqadan təsir edir. Bu da maraqlıdır, yani, çox maraqlıdır. Ailə gəlir, oturur burada istirahat edir, uşaqlar burada şahmada oynayır. Bak, belə bir gözəllik var. Burası isə yeraltı, bayaq aşırıbədiyimiz yerdir. Yeraltı bəyin sopaqlı, demək ki, üçlə daxil olur qarıya və gəlir bayaqdan. Ona bəy bu doqmaları soğuk, düşmən gəlir, onu tapa bilmir. Bizi tapa bilmir, onu mən göstərəcəm. Görmüşüm ki, biz daxil olduq yeraltı mağaraya. Görürsün, insanın bir vahmi yapması istəyirsiniz. Ağaçlar nədir? Ağaçlar deməli, elə bir üstündə böyük çin ağaçları var. Ki var, bu da onların köhləridir. Təbii çıxdır. Yəni, bilirsiniz, bu elə bir köhnədən qalmış qaladır, yəni suf dağılıqdır. Biz onu yenidən bərpa eləyib, gələcək nəsillərə sunmazdır. Çox güzel. Çox sağ olun. Onu saxlanmağın üçün özü büyük bir... Və burada gördüyünüz kimi təbii daş suyudur. Maraqlı.
gətirdiyim gəlirsizli yıla, demək ki, burada qarşımızdan kayla çıxır. Deməli, yeraltı su axıncıdır. Düşmən daxil olur qayıya, gəlir dök yeraltı su axıncıdır. Baxır və geri qayıdır. Halbı ki, arxada bəyin gidip alır. Səhər girmək üçün və burada deyir, atır susaması verir, qapı atılır və kayla dayanır. Aha, bu ne var? İndi demek burada gizli otağa girmek olur. Siz girebilir miyiz oraya? Elbette. Su tamamen kesilir ve biz daxil olduk beyin gizli otağına. Burası ise demeli ve hasebet edildiğimiz beyin gizli otağı. Ya görürsün burada. Aslında beyin otağı. Kamen yanır. Yedi güzel istiliği var. Ve bu söhbət elədiyimiz Şəmki qazıdır. Bu Şəmki çayıdır. Dəvələrin şopmatı zaten bağlıdır. Bəy hamamıdır, sakinlərin yaşayışıdır. Burada 120 yaşında qədimi Qazaq kilimidir. Və burada tarixi kitablarımız və milli qəhrəmanlarımızdır. Gördüm ki, şəhidlərimizdə Allah rəhmət eləsin. Allah razı olsun. Allah bütün şəhidlərə rəhmət eləsin. Yaxınlarda səbir diləyir ki, biz şəhidlərimizi daima qoruyub, onların yad eləməliyik, saxlamalıyıq, onların sadece tam olarak tabiidir. İçinde balığı var, yarpağı var, her şey var. Çünkü bu tabii bir çaydır. Bak böyle. İndi tabii ki kış fəsillərdir. Boris Ahmabat çətindir. Yağış yağlı ontuz batırır. Bəli, onun içinde balıqlar da var. Yani bu gördüğümüz ağaçlarımız tabiidir? Bəli, bəli, bəli. Tabii ağaçlardır. Lamuslar. Hamısı el işlerdir. Işıklar görsün, lamuslar hamısı el işlerdir. Bəli. Kollar palçörtüdür, mərmədaşlardır. Burada... Koldan da çok... Sehirli Güzü filmimizde götürmüş fragmentli. Çok güzel. Sizi karşılamadım, çok şad oldum. Çok sağ olun. Ve böyle bir tarixi, böyle bir gözelliği, böyle bir emeği, el işlerini paylaşmak benim için de bir hoştu. Çok sağ olun. Ben de başvuran müşteriler de olur. Biz de dünyanın, bütün dünyanın Azerbaycan'dan bütün dünyanın bakan izleyicilerimize, biz de qədimi qalalarımıza, qədimi əsərlərimizi demək olar ki, kırmızı kitaba düşen quşlarımızın hakkında siz bize məlumat verdiniz. Çok sağ olun ki, bize buradan bakan bütün izleyicilerimize salam söylüyoruz. Dünyanın her bir yerine izleyiciler bizim Şəmkirimizin qədim qalasını size təqdim elədik. Burada təsvir olun. Sağ olun. Sağ olun. Demir kapı gene açılmamız. Kapı açılanda, kapı bağlanan kimi yine su, su gelir ki, bilinmir ki, biz demek orada uşaqlar. Gördünüz burada necənci əsrə ait olan küpələr var. Küpələr sınsa da bunu saxlayırlar ki, yani necənci əsrə ait olan bizim küpələrimizin təbiidir. Bizim demek olar ki, bu nənələrimizdən, ulu babalarımızdan, nənələrimizdən qalan yani, su daşımızdır. Görürsünüz var, küpələr də sınsa belə qədimi əsər olduğu üçün, əşya olduğu üçün saxlayırlar. Babam hara gitti? Baba demirəm, orada bir dostum takır. Başı qarşı. Orada söhbət edir, başı qarşı. Sağ ol.
Doğuyu da oynadın mı? Doğuydun mu hatta? Eğlendi bu beyler. Thank you.